Bugün mən ballı tort hazırladım. Baxın, 28 diametrede, deməli bir 20 nəfəri yiyə biləsi tortu. Buyurun, siz də baxın, videonu izleyin, siz də evinizdə bişirin. Salam, hoş gördük bizim mətbəxin izləyiciləri. Hamınızı salamlayıram. Bugün çox gözəl bir şirniyyat hazırlayacağım, ballı tort. Ümumiyyətcə bunu hamı evində hazırlayıb. Mən bilirəm ki, bütün xanımlar öz reseptlərlə hazırlayırlar. İndi isə mən öz reseptimlə sizi tanış etmək istəyirəm. Bunun üçün bizə lazım olan ərzaqlar. Xəmirə gedən ərzaqlar. 6 xörək qaşığı süd olacaqdır. 1 çimdik duzdur. 2 çay qaşığı çayni sodadır. 200 qram margarindir, yağ. 2 dənə yumurtadır. 2 stakan pesokdur, 2 vanildir, bir de bal olacaq. Balda 2 xörək qaşığı qoyacağım. Bir de mən burada elə bir 700 qram deməli, un çəkmişəm, 700 qram. Bu elə bir 1-5 stakan un eləyir. Stakandan ölçsəz 5 stakan, kilo ilə 700 qram. İndi isə başlayaq. Əvvəlcə biz deməli 2 stakan pesok ki tökmüşdük. Mən bunları qabaqcadan hazırlamışam ki vaxt getməsin. 2 stakan pesok və 2 dənə yumurta. Bir də deməli 1 çimdik duz. Bunların hamısını qarışdıracağıq. Bir də 2 dənə də vanil. Vanilləri də bunun üzərinə tökəcəm və qarışdıracağıq. Bunları çalacağıq. Sonra isə qazın üzərində odda pişirəcəyik. Deməli bunları ağarana kimi istəsəz mikserlə çalın, istəsəz bax belə mənim kimi əl çırpanı ilə çalırsınız. Ağarana kimi bunu qarışdıracağıq. Baxın bu cürə ağarana kimi çaldıq. İndi üzərinə 6 xörək qaşığı süd əlavə edəcəyik. Bu süd nə üçündür? Əslində istəsəz heç etməyə də bilərsiniz. Bu süd deməli xəmiri çox qəşəng dadlı edir, həm də kövrək edir. Və südü tökəndən sonra yenə də qarışdırırıq. İndi isə biz balı götürürük. 2 xörək qaşığı bal. Bir de dediğim kimi deməli 200 gram margarin yağıdır məndə. Və bunu qazın üzərinə qoyacağıq yağ əriyənə kimi. Qazı yandırdıq. Qazı çox az deməli xodunu az edirik. Yəni bacarsız lap altına dəmir də qoyun. Su vannasında da eləmək olar. Mən amma bunu elə qarışdıracağım ki bunun dibi yanmasın. Və bu yağ əriyənə kimi bunu bax belə qarışdıracağıq. Sonra bura çayni soda əlavə edəcəyik. 2 çay qaşığı. Və sonra isə qarışdırdığımız bax bu məhlulu onun içərisinə töküb yenə də qarışdıracağıq. Yağ ərisin. Qarışdırmağı davam edirik. Bax görürsünüz yağ əridi. İndi isə 2 çay qaşığı çayni sodanı, çay sodasını töküb yenə də qarışdırırıq. Həmişə belə bişirəndə xanımlar qabı böyük götürün. Çünki orada çayni soda tökülür. O birisi məhlula töküləndə burada şişmə hadisəsi baş verəcək. Ona görə qabınız balaca olsa o qıraqlara tökülür. Baxın əzizlərim. Bax belə qarışdırırıq. Görürsünüz necə köpüklənir. Əgər bizim qabımız dayaz olsa o qıraqlarından aşıb tökülür. Hələ bu köpüklənəcək. Deməli biraz bunun deməli rəngi biraz dəyişənə kimi bax bu qarışdırmanı davam eləyəcəyik. İndi isə altını keçirdirəm. Biraz soyumağa qoyacağım ki biraz soyusun. Çünki isti halda bu məhlulu töksək orada çürüntə əmələ gəlir. Deməli bax belə qarışdıra-qarışdıra bunu soyuduram. Bir balaca soyuyandan sonra yenə də tökəcəm həmin bu məhlulu qarışdırdığımızı. Və qazı yandıracağım, yenə də qarışdıracağım pesok əriyənə kimi. Deməli bunun soyumağını hardan bilirik? Biraz qıraqdan əlinizi vurursunuz. Əgər əliniz yanmırsa, deməli bu soyuyubdur. Yox, əliniz yanırsa, deməli soyumuyub. Və bu halda artıq biz bu məhlulu bura tökə bilərik. Bunu da tökəndən sonra yenə qazı yandıracağam. Hələ ki qazı yandırmamışam. Qazı yandırıb görürsüz bax pesok bunun içində. Bu pesok əriyənə kimi bunu bişirəcəm. Həm də rəngi biraz elə bir qəhvəyi rəngdə olsun da karışım rəngə çalsın. Deməli bu məhlulu tökdük, indi qazı yandırdıq, yenə də
Az xodda, bax bunun rəngi dəyişənə kimi, yəni karamel rəngi alana kimi. Əslində el adam var ki, deyir ki, bağlı tortu mən biraz açıq rəngdə sevirəm. Amma məyələ gər tünd olanda o daha dadlı olur. Bir də nəzərinizə çatdırım ki, bu bişirdiyim, bu düzəltdiyimiz bağlı tort 28 diametr ölçüdə 20 nəfərlik bir tort çıxır bundan. Elə bir 8 gündə olacaq da bundan. Bax belə nəzərinizə çatdırım ki, əgər siz az istəsəz bunu yarıya bölə bilərsiniz. Haradasa bir 15 dəqiqə vaxt keçdi. Baxın, rəngi tündləşdi. İndi altını keçirdirəm. Yenə də soyumağa qoyacağım. Və soyuyanda artıq unumuzu əlavə edəcəyik. Xəmrimizi düzəldəcəyik. Artıq biraz xəmrimiz soyudu. İndi unumuzu ələmişik qabaqcadan. Siz də unu əliyin. Yavaş-yavaş unu tökürük və qarışdırırıq. Bunu o vaxta kimi davam edəcəyik ki, artıq görəcəyik ki, unu qarışdıra bilmirik. Qatıq xəmir alınır, onu da əlimizlə eləyəcəyik. Deməli, bax, hissə-hissə unu tökürəm, yenə də görürsünüz, qarışdırıram. Əlavə un etməyin, çünki bu xəmirin, deməli, ununun miqdarı dediyim kimi 700 qram, yəni 5 stəkan, təqribən bax budur. Yəni, əlavə xəmirə un vurmayın. Onda xəmiriniz çox bərk olacaq və tortunuz yaxşı olmayacaq. Deməli, undan bax bir stəkan qoydum qırağa. İndi bunu nəyə edəcəm? Bunu mən deməli bu taxtanın üstünə tökəcəm. Xəmirimi də bunun üzərinə töküb xəmiri bunun üzərində yığacağam. Və bu xəmiri bax bu taxtanın üzərinə tökürük və burada biz biraz xəmir düzəldəcəyik ki, görürsüz bu biraz duru xəmirdir. Yəni biraz bərk olmalıdır ki, yayılmalıdır da. Və bu xəmri sonra bir yarım saat, bir saat qoyacaq qırağa dincəlsin. Ona kimi biz kremimizi düzəldəcəyik. Hamısını boşaltdıq. Bax, gördüyünüz kimi. Bax, belə sonra bunu, bax, belə burada yığırıq. Unu da yavaş-yavaş tökürük. Bax, bu bir stəkan unu yavaş-yavaş. Yəni, birdən-birə tökməyin. Ola bilər ki, artıqlıq eləsin. Yəni, bunu, bu, tökdüyüm unu, deməli, xəmir canına çəkdi. İndi bir balaca da tökəcəm. Mən elə gəlir ki, artıq mən bax bu yarım stəkan unu saxlayacağam. Yəni, bax belə, xəmirimizin özəlliyi ondan ibarət olacaq ki, ələ yapışmayan bir xəmir olsun. Yəni, bax belə, indi bunu qoyacaq biz həmin bu qabın içərisinə, biraz un səpəcəyik, bayaq unlu olan qabın içərisinə unu səpirik və bunu qoyacaq bura. Baxın, xəmirin üstünü də unluyursunuz, altını da unluyursunuz və qoyuruq bir saat bu xəmir bax belə dincələcək. Ona kimi isə biz kremimizi hazırlayacaq. Deməli, xəmirimizi bir saat qoyduq özünə gəlsin, ona kimi biz krem hazırlayacaq. Krem üçün bizə nə lazımdır? Bizə lazım olacaq 300 qram kərə yağı. Mütləq kərə yağı, yəni xəmirə margarin vurduq, amma kremə mütləq kərə yağı olmalıdır. Bir banka zqüşyonka, bir stəkan süddür, iki stəkan pesokdur, bir də undur. İki xorək qaşığı da undur, iki dənə də vanildir. İndi nə edirik? Biz başlayırıq əvvəlcə, pesoku tökürük. Deməli, bunu hörrə halında pişirəcəyik əvvəlcə, südü, pesoku, bir də unu. Yağı isə ayrıca çalacaq. Və bunu əvvəlcə qaza qoymamışdan qabaq, qıraqda, bax bu cürə qarışdırırıq. Bax bu cürə biraz qıraqda çaldıq. İndi bura biz 2 parçka vanil tökəcəyik. Və sonra isə qazın üzərində başlayacaq qarışdıra-qarışdıra, xorra halına gəlinə kimi, yəni qatlaşana kimi biz bunu deməli bişirəcəyik. Bax, əlimizi dayandırmadan başlayırıq bunu qarışdırmağa. O vaxta kimi ki, bu tamamilə qatılaşsın və dediyim kimi, horra halında da, yəni o hala gəlib çatsın. Baxın, görün, bax, bu cürə qatılaşdı. Görürsünüz, səbrlə bunu, deməli, gözləmək lazımdır. Yəni, fikirləşməyin ki, sizdə alınmayacaq. Qazın altını keçirdim. Bu qatlaşan kimi qazın altını keçirmək lazımdır ki, və bunu bax belə qarışdıra-qarışdıra soyuduruq. Bir az soyuyana yaxın biz zqüşonkanı bura əlavə edəcəyik. İndi deyə bilərsiniz ki, nəyə görə zqüşonkanı bura tökürük? Bunun bilirsiniz ki, soyumağa qoyanda üzü qaysaqlayır. Yəni, onun üzü qaysaqlamasın deyənə zqüşonkanı bunun üzərinə əlavə edəcəyik. Yağı ayrıca çalacaq ağarana kimi. Sonra isə bunları bir-birinə qarışdıracaq.
Bax, bu pişirdiyimiz kütləni qoyuruq soymağa, zqşonkanı elə tökmürük içərisinə. İndi biz burada ne yiyəcəyik? Biz yağı otaq temperaturuna kimi, baxın, bax belə yağ bax bu cür olmalıdır. Yağı otaq temperaturuna kimi yumuşatmışıq və deməli yağı ağarana kimi mikserlə çalacağıq. Baxın, kremimiz bu cürə ağardı. Artıq çalmağı dayandırırıq. İndi bura biz bu zqşonkanı tökəcəyik və burada qarışdıracaq. Sonra isə bu məhlulla o kremi, yağı bir-birinə qarışdıracaq və çalacaq mikserlə yenə. Zqşonkanı bura boşaltdıq. İndi bunu yenə qarışdırırıq. Burada. Deməli, tamamilə soymalıdır. Tamamilə soyandan sonra bununla bunu qarışdırıb mikserdən çalacaq. Yəni bu məhlulla deməli yağı. Artıq deməli bax bu məhlul soyudu, tamamilə soymalıdır, soyudu. Bunu da çalmışıq. İndi qaşıq-qaşıq tökdükcə bunu başlayacağıq çalmağa, davam eləməyə. Yəni birdən-birə tökmürük. Məsəl üçün indi 3 qaşıq tökəcəm və çalacağam. Artıq kremimizi çaldıq. Kremimiz bax bu vəziyyətdə. İnanın o qədər dadlıdır ki, yəni qaymaqlı kremdən də dadlıdır. Vəssalam, kremimiz hazır. Qoyacaq kremi bir balaca soyuducuya. Artıq xəmirimiz də hazırdır. İndi başlayacaq xəmiri yayıb bişirməyə. Deməli başlayaq indi. Xəmiri götürdük. Qalxana qoyuram. Və xəmiri çəkmək istəyirəm ki, görüm ümumi xəmirimiz nə qədərdir. Burada 1 kilo 300. Bax, bu 1 kilo 300'ü 8 yerə böləcəm və ona uyğun kündələr ayıracağım. Baxın, alınan xəmiri 8 bərabər hissəyə bölün. Mən indi çəkdim, 161 qram gəlir, yəni məndə 8 yerə bölüb həmin o kəsikləri 161 qramdan eləyəcəm. Əgər tərəzi ilə istəmirsinizsə, elə 8 dənə bərabər hissəyə bölürsünüz, vəssalam və kündəliyirik. İndi mən bunu kündəliyib, qoyacağım bura qırağa, üstünə də striç bağlayacağım və başlayacağım yaymağa. Deməli, 8 dənə kündə alındı. Üzərini də bağlayırıq ki, üzü qaysaq tutmasın. İndi başlayaq. Duxovqanı da yandırmışam. Duxovqa hazırdır. İndi başlayaq bunu yaymağa. Altına biraz un tökürük. Yəni yapışmasın. Üstünə də biraz un. Və başlayaq yaymağa. Məndə olacaq 28 diametrli tort olacaq. Ona görə indi mən yayacağım. Sonra kalsiyonla onu ölçəcəm. Baxın, yaydım. Yaydım. İndi bununla elə hələ kəsmirəm. Bununla işarə edirəm ki, görüm kalçodan biraz çıxmalıdır ki, oxantılarla sonra onların üzərini bəzəməyə. Bu bəsdir mənə. İndi nə edirəm? Bunu deməli duxovkaya bistinə kağız sərmişəm. İndi kağızın üzərinə qoyacağam və aparacağam qoymağa bişməyə. Və bütün bu minvalla bütün bu kündələrimizi bax bu cürə bişirəcəm. Deməli, korjumuz pişdi. Bunu mən kalsiyonla istəyirsiniz, bunu niyə kəsirsən? Bu quruyanda, deməli, bunu qopartmaq olmur. Bunu, deməli, istəyirsiniz, bax, bunun belə üzərindən basırıq və buradan xəmiri izləyirik, xəmiri çıxartmağa. Bu qıraqları olacaq bizim bəzək dekor yerlərimiz, amma ortası isə bizim, deməli, olacaq korjumuz. İndi niyə edirsiniz, xanımlar? Əgər gördünüz çətinlikdir, məsəl üçün, yapışıb, onun elə bir qorxusu yoxdur. Bax, belə-belə bıçaqla yavaş-yavaş eləyirsiniz. Ümumiyyətlə, kağız nəyə görə yapışıdır? Səliqəli çıxmaqdan ötürü, yoxsa duxovqanın özünə də eləmək olar. Bax, belə qopartdıq. Vəssalam. Qoyuruq bura, ikinci korjumuzdur. İndi artıq, bax, bu minvalla 8 gündən hamısını bax, bu cürə bişiririk. Artıq korjularımız hazırdır. Baxın. Çox qəşək korucular alınıb, 6, bax belə, bu cürə pişibdi. İndi onun qırağından çıxanlarla mən ovuntu hazırlayacağım. Buna görə də mənə lazım olacaq blender. Əgər narahat olmayın, evdə blenderiniz yoxdursa, bir həvək dəstələr olur taxtadan, dəmirdən, içinə tökürsüz və əzirsiz və yaxud da əlinizdən, ya çorkadan, necə ürəyiniz deyil. İndi mən blenderdən keçirdəcəm, bu onu bəzəməkdən ötürü lazım olacaq. İndi isə başlayaq tortumuzu yığmağa. Əvvəlcə biz bura biraz krem vururuq. Bu şərtdir. Ona görə ki, yapışsın da korjumuz oraya yapışsın. İndi korjumuzu götürürük. Görün necə gözəl korj çıxıbdı. Çox qəşəngdir. Və belə qoyuruq. Qoyduq. Üstündən biraz basaq. Və bura deməli krem vururuq.
Krem vurandan sonra indi bu klassik ballı tortudur. Yəni bura başqa əlavə heç nə lazım deyil. Amma əslində mən evdə var idi deyənə mən bunu şokolad biraz da qoz blenderdən keçirtmişəm. Yəni aralarına vuracam ondan. Amma sizdə yoxdursa elə də vacib deyil. Birinci korcumuzu deməli üstünə krem vurduq. İndi isə mən biraz qoz səpirəm. Yenə dediyim kimi evdə yoxdursa çox da vacib deyil. Yəni evdə olduğuna görə mən elədim. Və ikinci korcu yenə qoyacağıq. Və beləliklə bütün hamısını bax bu cürə kremləyəcəyik və üst üstə yığacağıq. Axırıncı korcumuzu qoyduq. Axırıncı korcu qoyandan sonra İndi burada kremi elə eləməliyik ki, bunun qıraqlarına da çatsın. Çünki qıraqlarını ovuntu ilə bəzəyəcəyik. Qozu aralarına vurdum dediyim kimi. Biraz da şokolad saxlamışam. Var evdə yəni. Şokolad da üstünə dekor eləyəcəm. Deməli, indi isə deməli, bu götürdüyümüz ovuntu ilə deməli, əvvəlcə qıraqlarından başlayırıq. Bax belə. Əlinizdən də eləyə bilərsiniz. Fərq eləməz. Səliqə ilə. Bax belə bu qıraqlarından başlayırıq. İndi isə bax belə bir mən qab götürürəm. Bunu ortasına belə qoyuram ki, ortası düzgün alınsın. Bu şokoladı bunun ortasına qoyacağım. Qıraqlarını yenə ovuntu ilə bəzəyəcəm. Ovuntunu da bax belə tökürük hər yerinə. Yəni o iz qalsın mənə lazımdır ki, izi qalsın. Deməli, ovuntunu səpəndən sonra, bax belə bir şpakir kimi belə, indi şirniyyat pişirənlərdə olur. Bax belə bunun üstündən nəyə görə basırıq ki, bu ovuntular burada möhkəm qalsın. Bir də bu qıraqlarını da yenə, bax belə möhkəmlədirik ki, ovuntular çox tökülməsin. Bax bu cürə. Əgər ovuntu qalıbsa sizdə, xeylaqda qalıb məsəl üçün, onun da ziyanı yoxdur. Onu qoyursunuz xalacenikə, məsəl üçün, nə vaxt istədiyiniz, krem, hazır bir kremlə, onu yumru belə top kimi şariklər düzəldib, şirniyyat kimi üzərinə də şokoladla bəzəyib yemək olar. Deməli, indi isə bunu götürək buradan. Bax, ortasından belə götürdük. İndi bu şokoladı bunun ortasına bəzək kimi veririk. Yəni siz necə istəyirsiniz, elə də eləyərsiniz. Tortumuz hardasa bir 6 saat, 5-6 saat qaldı. Yəni özünə gəldi, kremi canına çəkdi. Əslində tortu sabaha istəyirsinizsə axşamdan hazırlayın ki, çünki sabaha daha da yaxşı olsun. İndi kəsim halında baxaq görək necə çıxıbdı. Ətri inanın otağı götürüb çox qəşəngdir, çox superdir. Yəni özümü tərifləyəcəm. Ona görə ki, həqiqətən də yaxşı çıxıbdı. Bismillah. Oba. Ot razrezdə, yəni kəsim halında bax bu cürədir. İndi qoy bunu yerləşdirim. Baxın. Baxın mənim əzizlərim. Bax bu cürə içərisi görün möhtəşəm. Bunu da çək. Bunun içərisini. Çox gözəldir. Mütləq evinizdə pişirin. Mən bilirəm ki, xanımların əksəriyyəti ballı tort reseptləri bilir. Evində bişirib de öz ailəsiylə. İndi bunu da tövsiyə edərdim ki, siz də bunu bir yoxlayasınız. Bəlkə ola bilsiniz. Bu hamısından daha çox xoşunuza gələr. Sağ olun, nuş olsun.